Hər kəsə salam, kanalımıza xoş gəldiniz. Müğənni Xatirə İslam aparıcı Zaur və Günay Baxşəliyeva cütlüyü ilə bağlı paylaşımı ilə diqqət çəkib. Axşam Mas xəbər verir ki, ifaçı Zaurun toy aparmaq üçün 50 min manat alması haqda açıqlamasını paylaşıb. Xatirə bildirib ki, həmin toy Zaura özü danışıb. Bəs niyə demirsən, həmin toy sizinlə kim danışdı? Niyə demirsən, orada kim ağ bir çəklik edirdi? Deda, qeyd edək ki, Zaur məşhur bir ailənin Günay ilə birlikdə toy aparmaları üçün onlara 50 min manat verdiyini açıqlayıb. O, dedilər ki, arzuları bizim toyu aparmağımızdır. Bizi isə vaxtımız olmadığı üçün razılaşmadıq. Elə bir rəqəm dedim ki, razı olmasınlar, amma onlar bu rəqəmə də razı oldular.